Salam. Bakı şəhəri Sabunçu rayonu 155 nömrəli tam orta məktəbin ibtidai sinif müəllimi Məmmədova Vəfa. Bugünkü mövzuya başlamazdan əvvəl gəlin bir neçə misalın həllini nəzərdən keçirək. 568 çıx 234. 431 çıx 145. Diqqətlə baxsaq görərik ki, birinci misalda azalanın mərtəbə vahidləri çıxılanın mərtəbə vahidlərindən böyükdür. Bu halda misalı asanlıqla yerinə yetirmək mümkündür. İkinci misalda isə birincidən fərqli olaraq azalanın təkliklər və onluqlar mərtəbə vahidlərinin sayı çıxılanın uyğun mərtəbələrindən kiçikdir. Bəs belə olduğu halda misalı necə həll etməli? Bunun üçün biz onluq və yüzlük ayırma üsulundan istifadə edəcəyik. Bugünkü dərsimizin mövzusu da məhz min dairəsində çıxmanın onluq və yüzlük ayrılan halıdır. Elə isə gəlin, verilmiş misalın həlli üzərində bu üsulla tanış olaq. Əgər yadınızdadırsa, çıxma əməlini yerinə yetirərkən toplama əməlində olduğu kimi ilk təkliklər mərtəbəsindən başlamaq lazımdır. 1. Təkliklər çıxılır. 1 5-dən kiçik olduğundan, 3 onluqdan 1 onluq ayrılaraq 1 təkliyə əlavə edilir. Nəticədə yaranmış 11 təklikdən 5 təklik çıxılır. Alınan 6 təklik təkliklər mərtəbəsinə yazılır. 2. Onluqlar çıxılır. Onluqlar mərtəbəsində qalan 2, 4-dən kiçik olduğundan yüzlüklər mərtəbəsindən 1 yüzlük, yəni 10 onluq ayrılır və 2 onluğa əlavə edilir. Nəticədə yaranmış 12 onluqdan 4 onluq çıxılır. Alınan 8 onluq onluqlar mərtəbəsinə yazılır. 3. Yüzlüklər çıxılır. Yüzlüklər mərtəbəsində qalan 3 yüzlükdən 1 yüzlüyü çıxırıq. Alınan cavabı yüzlüklər mərtəbəsinə yazırıq. Beləliklə, bugünkü dərsimizdə biz min dairəsində çıxma əməlinin onluq və yüzlük ayrılan halını nəzərdən keçirdik. Bununla da dərsimiz sona çatdı. Gələn dərslərimizdə görüşənə qədər.